Sərhəddən keçəndə saxladılar məni şübhəli şəxs kimi. O öldürsün, mən qaçım, sərhəd keçim, sonra deyilsin, Türkmən öldürdü, qaçdı. Burada döyüşlər çox asan döyüşürdü. Çıxma çox çatırdı. Təxribat törədmişəm, mən bilirəm, öz cinayəti mən bilirəm. Qərib məhkumların həbsxana hekayələri. Demək istəyirəm, çox böyük sərf elədim, bağışlasınlar məni. Cavanlığım getdiyində peşmançılıq çəkirəm. Heç kim burada gəlməz. Anam doğma vətənimsən, Azərbaycan, Azərbaycan. Tezliklə